Azərbaycan bayrağı var. O da xalq dalğalanır. Azərbaycan bayrağı. Sən də mənimsə qarşı. Bu vətən uğrunda, torpaq uğrunda döyüşüb şəhid olanların ruhuna salavat. Allahümə səlləm. Yəni canımız bir yerdə qalmadı. Gəldik, gec də olsa, gəldik bu torpaqları aldıq. Bir daha dünyada köçələri utanır rəhmət. Allah Allah. Alanlara da uzunlar ucaq. Yada yetmiyor. Vay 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 vay. Sen ne yapıyorsun? Ağabey. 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 Ağabey.